Bir qayda olaraq iftardan sonra və yaxud da sahur vaxtı qidalandırıcı dərmanlardan, vitaminlərdən istifadə etməyə icazə verilir və bu orucun tutulmasına, yəni oruca hər hansı bir şəkildə təsir göstərən səbəblərdən birisi deyildir. Yəni insan iftar vaxtından düz imsaka qədər istədiyi şəkildə, istədiyi qədər vitamin qəbul edə və yaxud da qidalandırıcı iynələr və yaxud da həblər qəbul edə bilər. Eyni şəkildə istədiyi qədər, yəni israf etmək şərti ilə təbii ki, qida və su qəbul etməyinə onun icazə verilir. Yəni bunlar heç birisi insanın növbəti gün tutacağı oruca təsir edən amillərdən deyildir. Oruclu vəziyyətdə ağız qoxusunu aradan qaldıran spreylərin istifadəsinə bir qayda olaraq icazə verilir. Çünki bu spreylər astma xəstəliyində istifadə olunan oksigen spreyləri kimi, bu spreylərin də tərkibində olan maye miqdarı həddindən artıq az olduğuna görə həmin maye yox dərəcəsində sayılır və orucu batil edən, orucu pozan səbəblərdən sayılmır. İstər təndirlərdə və ya çörək sexlərində, istərsə də açıq və ya qapalı yüksək temperaturlu şəraitlərdə çalışan işçilərin oruc tutmamağına bir qayda olaraq icazə verilir. Bunlara təbii ki, metal əritmə zavodlarında çalışan, eyni şəkildə açıq ərazilərdə əkin-biçin işlərlə məşğul olan, yəni mövsimi əkin-biçinlə məşğul olub, gecikdirilməsi mümkün olmayan, gecikdirilməsi zamanı tələf olan məhsulların, əkin-biçinlə məşğul olan insanların vəziyyəti də buna təbii daxildir. Yəni bu kateqoriya daxil olan hər kəs oruc tutmaya bilər, çünki işləri ilə əlaqədar olaraq, yəni çalışdıqları sahələrdəki yüksək temperatura əlaqədar olaraq o insanların bədəni daimi su itirdiyinə görə maye qəbul etmək zərurəti yaranır və bu zaman maye qəbul edilmədiyi zaman onlarda çox ciddi yəni halsızlıqlar, xəstəliklər, baş ağrıları və s. kimi halların yaranması da onsuz da nəticə etibarilə onların orucu pozmasına gətirib çıxarır. Ona görə də dinimiz onlara asanlıq tanımışdır və bu şəraitdə çalışan işçilər iş günlərində Ramazanda oruc tutmaya bilərlər və təbii ki, tutmadıqları günləri işləmədikləri günlərdə və yaxud da qısa qış günlərində qəza etmək vacibliyi vardır.